Aknedən əziyyət çəkən xəstələrə 3 aydan bir kontroldan keçməklərini tövsiyə edirəm. Hava isti olmağı dəridə də müxtəlif dəyişikliklərin meydana çıxmasına səbəb ola bilər. Ona görə də tövsiyə edirəm ki, 3 aydan bir mütəmadi olaraq kontroldan gəlib keçməyinizi tövsiyə edirəm. Belə mənim prosedurlarım bitib. Mən də özüm də 3 aydan bir bura gəlirəm və Mehdi həkiminin qəbulunda prosedurundan keçirəm. Və Mehdi həkimdən çox razıyam. Bura gəlməmişdən qabaq üzüm pis vəziyyətdə idi, amma indi çox gözəldir. Maşallah olsun. Pasiyentimizin 2 il öncəki üzü, hal-hazırda pasiyentimiz kilolar seanslarını bitirib, yoxlanış seanslarındadır və 3 aylıq müalicənin nəticəsini sizlərlə bölüşürük. Özünüzü necə hiss edirsiniz? Çox sağ olun. Əvvəl kompleksləriniz var idi. Bəli, əvvəl maska tapıb gedirdim universitetə. Yəni, çox irinli və səpkili akne idilər. Mehdi həkim və kollektivini çox sağ olsun ki, yəni üzümü tam sağaltdı, istədiyim formaya saldı. Mehdi həkim və kollektivinə dərin təşəkkürümü bildirirəm. Mən artıq 1 ildən çoxdur ki, Mehdi doktorun xəstəsiyəm. Rozaseya ilə bağlı. Yəni üzüm çox pis haldaydı. Heç ara çıxa bilmirdim. Özümə qapanmışdım. Heç inanmırdım ki, sağalaram. Çox həkimlər gəzmişdim. Bura gələndə də dedilər üzün tərtəmiz olacaq. Sözün düzü inanmadım. Ancaq çox gözəl effekt gördüm. Çox yaxşıyam. Özümü çox xoşbəxt hiss edirəm. 3 aydan birə gəldim. Artıq indi hərdən yolum düşəndə, hərdən kontrollara gəlirəm. Çox sevinirəm. Doktora çox minnətdaram. Var olsun. Səpkiləriniz hər gün artırsa, onları sadəcə kremlə gizlətməyə çalışmayın. Dəriniz sizə bir problem olduğunu göstərir. Erkən başlayan düzgün müalicə həm səpkilərin azalmasına, həm də qalıcı ləkə və çapıqların qarşısının alınmasına kömək edir. Dərinizi təsadüfi məhsullara yox, peşəkar müalicəyə etibar edin.